Amidir, Əmlak İdarəçiliyində torpaqların elektron kadastr uçotundan Cəlilabad rayonu da faydalanacaq. Rayon üzrə əldə edilən məlumatlar real şəraitdə istifadə edilərək sistem təkcə torpaq mülkiyyətçilərinə yox, bütövlükdə dövlətə və vətəndaşlara böyük fayda verəcək. Torpaqların elektron kadastr uçotu informasiya bazasında torpaqların təyinatı ilə bağlı bütün göstəricilər əks olunub. Uçot işləri Cəlilabad rayonunun bələdiyyə hüdudları daxilində torpaq islahatına cəlb edilən 93.900 hektar torpaq sahəsinin mövcudluğunu öyrənməyə imkan verib. Belə ki, 26.500 hektar bələdiyyə, 10.700 hektar dövlət, 56.700 hektar isə özəl torpaqların payına düşür. Rayon üzrə çoxilli əkin 540 hektar olduğu halda elektron uçot zamanı bu ərazilər digər uqodiyaların hesabına artaraq 1.100 hektar təşkil edib. Hazırda torpaqların elektron kadastr uçotu işlərini yekunlaşdığı 24 rayonun 11-də bu layihənin praktiki istifadəsi reallaşdırılıb. Torpaqların elektron kadastr uçotu ümumilikdə 4,2 milyon hektara yaxın ərazini əhatə edəcək.